Hörmətli izleyiciler, dünən Aqvalüks adı altında satılan su barədə gedən yazımız istehlakçılığın bərk qəzəbinə səbəb olub. Bununla bağlı edilən telefon zəngləri, istehlakçının xanımının bizi savadsız adlandıraraq etdiyi paylaşımlar bizi yenidən danışmağa vadar etdi. Həm də elə həqiqətləri danışmağa vadar etdi ki, biz bu haqda susmağa qərar vermişdik. Deyə gəlin görün ki, qaşınmayan yerdən qan çıxardırlar. Şikayetçi Gülnar Kərimovanın Aqvalüks şirkətinin sifariş etdiyi suyun haqlı olarak sertifikatını tələb edib. Sifarişçinin tələbi üzərindən Aqvalüksun istehsalçılarından olan Quliyev Məhəmməd Nazimoğlu 06.01.2021-ci il tarixli 01G00383 qeydiyyat nömrəli Qida Təhlükəsizliyi Agentliyi qida məhsulları sayəsində fəaliyyət göstərən subyektlərin reyestrindən çıxarışını vətəndaşa göndərir. Çıxarış isə Kərimov Sultan Elxanoğlunun adına verilib və xidmət növü olaraq qablaşdırılmış içməli su təsdiqlənib. Məhsulun kodu isə 11071 nömrəsi göstərilib ki, bu da mineral və digər suların butulkalarında qablaşdırılması. Xüsusi el olaraq qeyd edirik, butulkalarda qablaşdırma, bidonlarda deyil. Əlavə olaraq ən əsası isə Kərim Sultanı ilə Quliyev Məhəmməd arasında məhsul mübadiləsi, su sifarişi ilə bağlı. Heç bir rəsmi sənəd və müqavilə yoxdur. Elə isə Rüfət ilə Məhəmməd hansı hüquqa dayanıb, məhsulun bazasının şollar suyu olmasını iddia edirlər. Və bu kimi digər sular təkrar olaraq sizə xatırlatmaq istəyirik ki, günahınız varsa, qarşınızdakıların susqunluğundan cəsarət almayın. Xanım, suyumuzun adı Aqvalüksdür. Aqvalüks şollar suyudur, azonlaşdırılmış sudur. Narahat olmayın, yenə deyirəm sudan. Aqvalüksdür adı. Bir də bilmək istəyirəm, necə yəni fəhlələr üçün alırsınız? Bura hansı iş yeri üçün alırsınız, yoxsa evinizə alırsınız? Tam başa düşmədimi mən sizə? Bir də siz də məlumat verin və ərazinizi mənə deyin görüm, yəni sizdə obyekti, evdi. Xanım, əzim, yəni suyun dadından, tamından vallah billah narahat olmuyun. Yəni biz necə demiş, şəhərin ən gözdə olan restoranlarına, dövlət məsələlərinə falan, yəni Rusiya səfirliyinə falan su göndərən şirkətlərdən, yəni arxayın olun suyun dadından, tamından, mənbəyindən. Su içdiyiniz zaman görəcəksiniz də, yəni necə dadı, tamı tərtəmiz. Yəni onlardan arxayın ola bilərsiniz. Suyun qiyməti 19 litri 3 manatdır. Çatdırılma ödənişsizdir. Minimum sifariş sayımızda ancaq və ancaq 2 ədəddən başlayır. Yəni bir ədəd heç bir ünvana su göndərmirik. Çatdırılmada ödənişsizdir. Həftənin bütün günləri çalışırıq. Yəni çatdırılmada bizdə istirahət yoxdur. 6-cı gündə, bazar gündə zəng edib və yaxud da mesaj yazıb WhatsApp vasitəsilə sifarişinizi verə bilərsiniz. Belə əlavə edən sualınız varsa buyurun. Siz mənə sifarişçi adını qeyd edib göndərirsiniz, ünvanınızı və bu nömrədən əlavə bir dənə də nömrə olmalıdır. Belə, əlavə nə sualınız varsa buyurun, cavablandıraq. Get. Baxın, xanım, mən izahat verim sizə. Mən əvvəl Həsənov Rüfət deyən bir şəxsdən su götürürdüm. Hə, orada böyündə yazılıb. Onlar da bəli firmadır, istehsalçı o idi. Bir müddətdən sonra müəyyən səbəblərdən mən dəyişəsi oldum, yəni sixi. Və indi o hazırda artıq neçə vaxtdır ki, Sultan adında şəxslə yəni suyu ondan alıb satışına həyata keçirdirəm. Yəni o köhnə deyəndə yəni maraq orada bir maraq yoxdur. Təbii ki, o mənim minusum olan bir şeydir ki, mən bu günləri başqasının suyunu satıb başqasının adını verməyində əslində heç orada məntiqli bir maraq da yoxdur. Ki maraq nə ola bilər? Amma o həmin o məsələni sizə izah etmək istəyirəm ki, əvvəl aldığım şəxs o şəxs olubdur. Ondan sonra mən müqaviləmələr belətdirib başqa bir şəxslə, yəni Sultanla müqavilə bağlayıb suyun satışını həyata keçirdim. Bu tərəfin mövqeyini dinlədik, qeyd etdik ki, bugün sifarişçiyə göndərdiyimiz suyun üzərində olan DNC nişanı köhnə olub. Burada birbaşa işçi məsuliyyət daşıyır. Zəhmət olması yadınızda saxlayın. Sizə nə o şollar suyu məsələsi ilə bağlı, ümumiyyətlə, həqiqətən də belə biz, yəni hansısa bir yazımı deyim, yəni var belə bir şey ümumiyyətlə? Şollar suyu haqqında? Yəni, kim ümumiyyətlə belə deyir, yəni o kədəri işlə, şollar suyu, ümumiyyətlə deyəm, aynen. Sizin özünüz səs atmışsınız? Suyun ümumiyyətlə mənbəyi şollardır. Şollar xəttindən götürülür suyun mənbəyi. Deməli 6 mərhələli filtrlərdən keçilir.
Deməli, o 6 mərhələli filtrlərin funksiyası sırf suyun tərkibindən insan orqanizminə ziyan olan maddələri götürməkdir. Və orada bizdə filtrlərdən biri də pH filtridir. Hansı ki, o da nədir? Yəni, suyun tərkibində lazımı, insan orqanizmi üçün lazımı mineralların bərpasını yerinə yetirir. Yəni, su sırf distilli olunmuş su olmasın. İndi satılan bəzi suların tərkibləri əslində ölü sudur. Yəni, suyun tərkibində təmizlənmə prosesi gedərkən bütün suyun tərkibində olan orqanizm üçün xeyirli maddələr də götürülür. Amma biz də tam ona garantiya veririk və biz rahatçılıqla müştəriyə deyirik ki, istənilən laboratoriyada bizim suyun tərkibini yoxlana bilərsiniz və suyun tərkibi biz zaten hər ay yoxlamadan keçirik. O heç. Yəni, müştərinin özü üçün də yoxlatdırıb tam əmin ola bilər. Yəni, tam rahatçılıqla az yaşlı körpəyə belə çiğ şəkildə içizdirə biləcək bir sudur. Salam, hörmətli izləyicilər. Bir neçə gün öncə Aqua Lux sularının insan orqanizmasına zərərli olması barədə paylaşım etdik. Bizim əlimizdə görülən faktlardan biri suların üzərində DNS nişanı olmadığı, eyni zamanda istehsalçının adı qeyd olunmadığı üçün əminliklə bu suyun sağlamlığa zərərli olduğuna tam əmin olduq. Biz bir tərəfli mövqeydən yanaşmadığımız üçün yuxarıda adı göstərilən, yəni Aqua Lux satışı ilə məşğul olan Quliyev Məhəmməd də əlaqə saxladıq. O qeyd etdi ki, sizə göndərilən DNS nişanı üzərində köhnə olduğundan yeni DNS nişanı atılacaq. Lakin arasından bir neçə gün keçməsinə baxmayaraq, hələ də Quliyev Məhəmməd verdiyi sözü tutmadı. Bizdə belə təəssürat yarandı ki, tək su alan müştərilərini deyil, biz jurnalistlər də aldadır. Çox çəkmədi ki, bizim video görüntüyə baxan Aqua Lux müştərisi olmuş Arzu xanım bizə sosial vasitə ilə, yəni WhatsApp vasitəsilə həqiqətən də bizim paylaşım etdiyimiz Aqua Lux suyunun keyfiyyətsiz olmasını, sudan xoşa gəlməz iyi və qoxu gəlməsini qeyd etdi. Bizdən xahiş edərək bildirdi ki, Aqua Lux müştərisi olmağımı sizə ictimaiyyətə sübut olaraq mənim atdığım bu su bidonlarını paylaşım edəsiz, mənim kimi başqaları da aldanmasın. Biz də hər zamanki kimi müştəri həmişə haqlı olmasını qeyd edərək bizə göndərilən Aqua Lux su bidonlarını paylaşmağı özümüzə borc bildirdik.